Hər vaxtınız xeyir olsun, hörmətli avtomobil həvəskarları. Mənim bu növbəti video vloqum avtomobilin oturacaqların qızdırılması haqqındadır. Biz Müzüqamışlıq servis tərəfə gedirik. Kamillə danışmışam. Orada 212 Kucanın salon şunurları var və o şunurların içində oturacaqların qızdırılmasını lazım olan şunurlar var. Hansı ki mənim avtomobilimdə bu dəqiqə o şunurlar yox. Bu şunurları tapıb orada sökəcəm, çıxardacam. Kamil yenə öz ampulasında 212 yığır. Gedək şunurlar tapaq. Şunurlar oradadır hamısı. Demək burada bizə lazım olan bu qara bənövşəyi, qara boz rəng olan 7 ilə 8-ci çıxış. Bu şunur buradan çıxaracaq. 212 Kuzan şunurlarıdır, amma onun qızdırıcı ilə bizdəki 204-ün qızdırıcı sistemi eynidir. Burada da hər şey dolaşır. Hamısını çıxartdım. Bu bir birləşən hissəsi, bu da bir birləşən hissəsi. İndi maşın malyardan çıxandan sonra bunların hamısını maşına yığacağım. Maşınım tam hazırdır. İndi bugün biz oturacaqların silinməsi funksiyasını aktiv edəcəyik. Daha doğrusu aktivdir, sadəcə bu şunurları birləşdirməyə qalıb onları edəcəm. Bunun üçün birinci elektrik sxemindən danışmaq istəyirəm. Mən elektrik sxemi artıq çıxartmışam. Bu elektrik sxemi mənim əlimdədir. Baxa bilərsiniz, bu bizim Steker. Görürsünüz burada 8 yazılıb, bir də 7 yazılıb. Bu da oturacağın spiralları. Bu Stekerimiz də bizim buradadır. Bizə lazım olan bu iki dənədir. Biri sağın, biri solundur. Qalan orada korpus hamısı birləşdirmişəm. İndi bu elektrik sxemini harda əldə eləmişəm? Yəni kiməsə lazım olan. Fərqi yoxdur, 204 sürdün, 203 sürdün, 205 sürdün. Belə bir səhifə var, portal diagnostika. Məsələn, o səhifəyə daxil oluram, portal diagnostika daxil oluram. Burada poisk bölməsində rus dilində yazıram, podogrev, sideni, dalınca da 204. Dalınca da 204 yazıram. Bizə açılacaq variantlar. Məsələn, birinci variant elektrik sxemidə razyomov, raspolojen elementov. Ora daxil oluruq, birinciyə misal üçün daxil olanda bizim qabağımıza çıxır bütün bu 204-ün kod 401, kod 873, yəni bunlar paketləridir. Çıxır. Mən aşağı elədikcə qabağımıza çıxacaq elektrik sxemi. Məsələn, qabağımıza çıxdı bizim bu bir elektrik sxemimiz. Mən bu elektrik sxemi artıq print eləmişəm də, yəni rahat olsun deyə. Bu elektrik sxeminə görə mən tapdım ki, qızdırıcının şunuru falan nədir ona. Gedəcəm elitə, orada dostum var. Arxa sambloku sökmək. Bir dənə problem ola bilər elektrik sxemində. Bu şunurlarda bir dənə bizim problemimiz ola bilər. O da ki, bizim arxa samblok bu qızdırıcını dəstəkləməsin. Dəstəkləməsə təzə samblok alacağım. Ya belə. Qəliz bir şeydir, çox sadə bir şeydir. Burada yəni çətin heç nə yoxdur. Qızdırıcının bu düyməsi işləmir. Amma bu qoşulu olandan sonra bu düymə tam işləməlidir artıq. Yəni qırmızı işıqlar yanacaq, tam işləməlidir. Düşünürəm ki, bacaracam, edəcəm. Gedək görək nə olur. Koja salon maşınların həm mənfi, həm müsbət cəhətləri var. Koja salon, yəni dəri olanda biraz maşın daha gözəl görsənir. Nəinki adi parça salon olanda. Amma mənfi cəhəti də odur ki, qış aylarında koja salon çox soyuq olur. Yay aylarında da dəhşət isti olur. Biz də üzü qışa doğru gedirik. Yəni ənənəni pozmaq olmaz. Oturacağın isidilməsi funksiyası işləməlidir. Maşında görünən nə varsa hamısı sonradan qoyulub. Yəni heç biri Kojaya aid deyil. Yəni maşının bankasına aid olan bir şeydir. Konkret məqsədlər qoymuşam. Maşında görünəcəyim işlər var konkret. Hansı ki, yavaş-yavaş onları eləməliyəm. Əslində onları tez də eləmək. Sadəcə işimlə əlaqədar olaraq vaxtıma görə heç birini çatdıra bilmirəm. Heç kim hər şeyi doğulan kimi öyrənmir və ətrafımızda kimlər də varsa hamısı görür, götürür, öyrənir, baxır. Amma şükür Allah bugün texnologiya elə bir inkişaf edib ki, bizim ürəyimiz nə istəyirsə, o hamısı artıq YouTube'da, Google'da var. Mən də 95% gördüyüm işlər hamısı YouTube'dan baxıram. Beynimdə bir dənə şey fırlanır ki, bu birdən samblok onu dəstəkləməsə bu samblok dəyişəndə işlərin zibri çıxdı. Çünki gəl indi ona samblok tapdı.
Gedirik Natiqin yanına. Natiqə başa saldığım hər şeyi artıq bilir. Sökək sambloku görək. O dəstəklər yoxsa yox. Dəstəkləmirsə mən işimi bilim də, gedim samblok axtarım. Yaxşı, bir dənə onda bagajı falan boşaldım hamısını. Maşını verim içəri, yoxsa arxasını verim bura? Ha, orada qalsın. Hə, yaxşı. Onda bir dənə. Bagajı bir daha. Ha, maşını boşaldarıq. Yaxşı. Bizim köhnə arxa maşın köhnə arxa bazuşkaları. Sambloku söktük. Bizim bu ştekildir. Ha, Natiq. Bu ştekildir, düzdür? Bu bir dənə çıxardı. Şarjımızdır. O, nə güllədə. İndi mən gətirdim ştekil var. O qızdırıcının şteklini ver mənə. Bu dişlərin, bu iki dənə yeri olmalıdır orada. Baxın, əlbi çək. Süper. Hədə burada da yerindədir. Vso, bizə samblok deməli lazımdır. Düzdür, qardaşım? Bizə lazım ama bu iki dənə bu qızdırıcınındır. Allah, süper. Natiq, sən dəyişirsən onları. Bana abla çıkardılar. Sən onları çıxar, mən də sonra salona bütün söküm şunurları çəkim salona. Sen sök vaxtında, mən onu Hə, yox, hem də geçən artıq həvəsim də yoxdur. Həvəsim də yoxdur, ama bugün bitirməliyəm bu. Arxa oturacağı açaq. Bu şunurları qabağından verək orada. Hə, çıxartmısan? Hə, evet, yam dəqiqə Natiq. Bu burada bunun yeri olmalıdır o keçinə. Hə, var yeri. Şunurların bəzi yerlərində pas var. Bu vaxtında bunu rezindən su buraxırdım oykada. Onun zibilləri damsa. Natiq baxın. Pas atıb hə hamısı. pas atıb təmizlədin. Aha. Hamısını açmaqla yığıram. Hə, alacağım sağlıq. İnşallah Allahın köməkliyi ilə. Hə, əla. Burada da ki, şunurları hamısını bu kovrikin altı ilə aparacaq sidenyaların altı hissəsinə. Qabaq oturacağı çəkək. Səliqəli aparaq da şunurları. Bizə gəl, hə Natiq? Bəli. Abisini də sökə. Hə, obisini də sökər. İndi bax, bu kabrioletin içində şunuru gətirməli, bütün şunurlarımız buradan çıxmalıdır. Bir şunur buradan çıxmalıdır, bir şunur orada. Bu hamısı bu şeylə gəlməlidir də, əslində qanunla bu qara plasmasının içi ilə gəlməlidir. İstəyirsən mən şey deyim sökə. Ayağa bütün otu da sökülməlidir salonunda. Burada kabrioletin altına qalsın ki, qırılıb eləməsin də. O hissələr hamısı sökülür. Hə Natiq, oradan keçirəsən də şunurlar. Siyahdan çəkirəm. Əlatı, əlatı. Əla. Bir də ehtiyatlı əlim şeyə dəyib kamera düşməsin. Kamerada. Başın üstündədir. Natiq. Sən o arxa samblokdan indi aktiv edəsən. Bu aktiv eləmişdi yapıldı, niyə işləmədi? Ya aktiv edeyim, mən də olabilirsin. Yaxşı eləməyiblər. Elə şey olur, ya aktiv olur, ya yapıldı. Yaxşı eləməyiblər bəlkə. İşləmir, qırmızı yanmır. Maşında xoddadır, işləmirəm var. Bizim samblok opşum işləmədi. Nə qədər əlləşdik, vuruşduq, işləmədi. Səbəb də mən belə düşünürəm ki, samblok dəyişilməlidir. Qızdırıcılar işləmədi, hər şeyi qoşduq amma. Normalda, yəni mənə demişlər ki, o qızdırıcının ştekerlərinin taxılan hissədə o dişlər varsa, o iki dənə şunur. Deməli, o samblok o qızdırıcının dəstəkdir. Amma belə baxıram ki, yenə dəstəkləmir. Çünki bu maşının zavod samblokudur, bu da sadə bir komplektasiyadır. Kodirovka elədik, ora-bura, yəni əvvəl eləmişdik bu memory paket zad yığılanda. İşləmədi, xeyri olmadı. İndi danışmışam bir nəfərlə, mənə gözləyir. 2014 model var. Full 2014 Amerikadan gələn maşın söküblər. Onu gedirəm arxa samblokunu götürməyə. Yəni hər şey belə asan da olsaydı, sök, çıxart, tapı, düzəlsə nə var idi ki, hər şey. Amma görünür ki, o qədər asan deyil. Əziyyət çəkməlisə. Yoruldum, əldən düşdüm. Saat 2-yə işdim 20 dəqiqə, mən də səhər tezdən çıxım. Gəldik. Amerikadan gələn maşının yanına. Budur. Şimdi biz burada bu sambloku
sökəcəyik. Mənə lazım olan budur. Maşın otu da sökülüb belə. Tam söküblər maşını. Həmən bu avtomobilin oturacaqları hamısı mənim maşınımdır. Yəni bu maşının yaxşı açılmır. Nəsə gedək işimizi görək biz. Biz gedək işimizi görək, bu sambloku sökək, gedək görək başımıza nə gəlir. Ayaqları söktük, kırdırıcıya görə. Bunu mən yığana kimi. Yox, məndə sablokda qızdırıcının yerləri var, amma işləmədi. Sabloku götürdük. Elə bir fərq görmədim öz maşının sablok belə. Gedək yerində dəqiq biləcək. Belə fərq nədir? Əslində fərq var 100%. Çünki biri 2014, biri 2019. Amma vizual olaraq belə bir fərq görmürəm. Burada yol keçməzdir. Yol üstü gedək bir dənə Magdrive'a dəyək, yazından öldüm hemen. Bir dənə cheeseburger, bir dənə də balaca kola. Sağ ol. Tamam eləyəsin. Biraz. Sağ ol qardaş. Ac olanda heç bir işim olsa düz gəlməyim. Biraz bir dənə mənə yol ver, qəşəng. Teoretik olaraq hər şey düz eləmişik, bir dənə qalıb. Kodirovka məsələsi. Artıq yəni bu salona məxsus olan sambloku götürdüm də. Yəni görək kodirovkandakı natiq edə biləcək yoxsa natiq də edə bilməsə məcbur olub granta getməliyəm. O da bir gün məşğuldular 6 bazar. Həftə içi getməli olacaq. Gəldim təzədən natiqin yanına. Sambloku ora quraşdıracağıq. Vid fason hamısı eyni görsənirəm mən. Her şey eyni görsənsə də amma fərq olacaq, hə Natiq? Yəni dəyişək yoxdur, yaxdır qardaş. Heç nə dəyiş yoxdur. Və Natiq, mən açığı redakrançilər belə baxırsan hamısı eynidir. Yəqin ki, içindəki Funksiya ola bilər. Təbii ki, bunda memory paket funksiyası var da, bu samblok. Bunda isə yoxdur, o sadə paketdir. Bu da bir dənə fərqinə baxaq. Qardaş, hamısı eyni daxı. Bu 2014, bu da 2009. Onda bunun samblokunda qızdırıcınız komitə göstərəcək. Bəli. Ümumiyyətlə fərq tuta bilməzmi bu samblokların arasında? Bütün çıxıntılar hər şey eynidir. Redakrançilər də belə eynidir. Bu nətər olur? Bu 2009. Ola bilər. 2014-dür. Ola bilər qardaş. Mənə çatmır qardaş. Bir də onun kodunu denən, bu nədir? Bunun kodu 204 906 02 05. Bunda nədir? 204 02 05 eynidir. Dalınca gəlir 97 02 çəkib dənə nasıl başa? 97 02 51 10 51 01. Eyni samblokdur da. Natiq, kodlar eynidir. Olsun da bir dənə yoxdur, yaxdır qardaş. Heç yerinə bağlamayaq bildi. Hə, bağlama, kodlar Bir eynidir. dənə yoxdur, yaxşı, onu göstər. Hə. Bir də yoxlayar bir dənə maşında görək. Yoxdur. Görən nətər olacaq. Maşın kodlanacaqmı? Ümumiyyətlə arxa bir dənə bax gör stop zad yanacaq hamısı. Natiq bir dənə bax gör stop yanır. Yanır, bəli. Yandı. Yandı, bəli. Bir dənə bax gör avarikalar. İndi o biri arxa işıqlara bax. Gözlər zad ne? Gözdə indi bir dənə qızdırıcıya baxaq. Qızdırıcı. Ha, yandı. Bəli. Bu da yandı. Yox, qızı, deyil yalanmaz. Yoxlayaq da bir dəqiqə. Baxın, qırmızı işləyir. Halogeniyalar 1, 2, 3. Tamam, bu nətər olur? Samblokun kodları hər şey eynidir, amma ona il fərqi var. Yox, il fərqi yox. Bəlkə predaxrançilərin bir dənə hamısını bundakı kimi o birisinə yıxsaq, mənim samblokum. Eynidir mənə, baxdım axı. Hamısı eynidir. Hamısı eynidir. Bəli. Bu nətər olur? Maraqlı. Əsas işlədi, şükür Allah. O birisini dəfə buna belə qoyarsan. Görə indi qızır sizcəyə. Qızı. Qızı? Hə, bax qızı deyil abi. Götürmürüm gün qızdır diyor. Gün qızdır. Gün altında saxlasın. Bir dənə tokun yox ya. Ha, bu atdı. Deməli qızdır. Hara qızdı? 5 saylı qızar. Amma o atmayıb.
Gözlə. Ya atır bax. Sevinmişdim ki düzəldi, amma düzəlmədi. Sərnişin tərəf işlədi, sağ tərəf, amma sürücü tərəf işləmir, atır. Nəsə kodirovka zat yenə xeyri olmadı. Gedim qamışlığa başqa bir dənə samblok tapım, bəlkə samblokun özündədir problem. Buradakı dəlixana da buradan maşın çıxardana ki mən 1 saatdır dal qabaq edirəm. Mənim maşınımın sambloku ilə götürdüyüm samblok kodları hamısı eyni. Çox maraqlı oldu ki, o götürdüyüm samblokda sağ tərəf işlədi, sol tərəf isə işləmədi. Yəni atır. Tapa bilmədiyi nədəndir. Bəlkə gedim başqa samblok götürürüm. Ondan da yoxlayım. Alınmasa gələcək mütləq İlqarın yanına gedim. Gəldim, çatdım qamışlığa, Kamilə yanı. Kamilə demiş əvvələ samblok ver. Görə Kamil samblok gətirib. Bu da bizim təzə samblok. Kamil, bu eyni koddur da? Hə, eyni kod. Gedək, bunda yoxdur. Bu da təzə samblok. Bu bayaq götürdüyüm samblok. Bu da işləmədi. Bu da təzə restylingi sambloku. Yeni sambloku quraşdıraq. Görə bu dəfə nəticə nə olacaq? O sambloklar. Yoxladı. Yenə qızır atır, Qızır atır. Oğlandan xəbər yoxdur, qızır atır. Atır da, qızır atır. Bəzən də plan, bəzən də şeydir o. Bəlkə də kodirovka məsələsidir. Kodirovkaya görədir yəqin. Şimdi görən neyinirik. Qaydaq elitə təzdən bu samblokda qoyduq, işləmədi. İşləyir, sönür. Onda demək işləyir, sönürsə deməli başqa məsələdir burada. Yenidən elitə qayıtdım. Kodirovka eləyə biləcəyim. 4-cü samblok qoyduq, neçənci qoyduq ki, yadımdan da çıxdı mənim. Əldən düşdüm, əməlli başda yoruldum. Səhə verim. Yaxşı. Obşum, o birlər də işləmədi. Axırıncı samblokda yanır, söndürür də. Qoşuldu qırmızılar. Aha, söndü. Sol tərəf söndü, sağda söndü. Qoşursan, sönür sonra. Görə natik kodirovka eləyə biləcəyimi. Hərdən deyirəm ki, bu yazdığım maşını o qədər oynatmışam ki. Planlarım çoxdur. 2 dənə böyük işim qalıb bunun üstündə. Bu disk təkər və bu body kit olacaq qasım. Qabaqlar 4 santim, arxalar 6 santim və polka disk. Alındıramadım opsiyon. Nəsə eybi yox, görüm indi yol üstü halım olsa dəyəcəm Grand Selciyə. Alınmasa yəqin həftə içi gedib dəyərəm kodirovka. Arxa samblok kodirovka olmalıdır. Bir həftədir mən Grand Selciyə gedib çıxa bilmirəm. Yəni işlərimlə əlaqədar alınmadı. Bir-iki dəfə zəng elədim. Onlarda da vaxt olmadı, əllərində maşın oldu. Bu bir həftə ərzində mən hər gün səhər elə-belə bu qızdırıcını qoşurdum sürücü tərəfi. Qoşurdum, harasa 5 saniyədə, 10 saniyədən sonra atırdı, işləmirdi. Amma sərnişin tərəf işləyirdi. Maraqlısı budur ki, bu gün səhər mən qoşdum və bu qızdırıcı sönmədi, işlədi. Hardasa 35 dəqiqə bu bir-bir şkalalar düşdü. Mən eşitmişdim ki, adətən bəzi hallarda olur ki, maşına hansısa bir elektronikaya bağlı nəsə düzəldəndə, quraşdıranda o öz-özünə adaptasiya edir. Bunu adətən mən korobka ustalarından eşitmişdim ki, korobkanın beynin platasını nə bilim qoşur falan deyir, get bir həftə adaptasiya olacaq, gələrsən düzələcəklər. Bu gündəki artıq bir həftədən sonra mən maşınıma qoyulan arxa samblok işlədi. Belə baxıram, adaptasiya oldu. Mən rastlaşmamışdım, eşitməmişdim, bilmirəm. Teoretik olaraq hər şey düzələnmişdi, şunur falan, hər şey çəkdik necə lazımdır, elektrik sxeminə uyğun. Sadəcə bir dənə arxa sambloku kodlaşdırmamışdım. O da ki, elitdəki uşaq alındıra bilmədi, sonra mən Grand Selciyə alındıra bilmədim. Nəsə belə, amma bir həftədən sonra maşın öz-özünə adaptasiya elədi. Baxın, heç əldə vurmamışam, işləyir, heç sönməyib də, görürsünüz, necə lazımdır, hamısı işləyir. Video çox uzun oldu biraz, maksimum dərəcədə çalışdım, qısaldım. Əgər siz də belə şeylərlə rastlaşmısınızsa, zəhmət olsa bölüşün mənlə, fikirləriniz mənə maraqlıdır.
Hər birinizə təşəkkür edirəm izlədiyiniz üçün.